Xəbər verdiyimiz kimi iyunun 8-də ibtidai sinif müəllimləri üçün təkrar sertifikatlaşdırma imtahanı keçirilib. Təhsil institutu imtahanda istifadə olunmuş ixtisas suallarını açıqlayıb. Hər sualın yuxarı hissəsində isə yanlış cavablama və ya boş qoyma faizlə qeyd olunub. Bu suallardan biri isə daha çox müzakirələrə səbəb olub. Belə ki, sualın asan olmasına baxmayaraq, 1209 müəllim tərəfindən doğru cavablandırılmadığı və ya boş qoyulduğu maraq doğurub.